Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 2 sotdan inşa olunub ev, 3 otaqdan ibarətdir. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi bələdiyyə sənədidir. Yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir. Buzovna Alballıq gedir bura. Nihat marketə yaxın məsafədədir. Həyətə girişdə sol tərəfdə belə bir kombi yeri var. Sol tərəfdən də evin arxasına keçid mümkündür. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Ətrafı da tam yaşayışdır. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Yeri istipoldur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Dəhlizin sonunda sağda bir otaq, hamam və sanitar qovşaq ikisi birlikdə, yeri istipoldur. İkinci yataq otağı. Və girişdə sol tərəfdə isə qonaq otağı. Evin yerləşmə yeri Buzovna qəsəbəsidir. Nihat marketə yaxın məsafədədir. 2 sotdan inşa olunub, 3 otaqdan ibarətdir. Qiymət 65.000 manat. Sənədi bələdiyyə sənədidir. Qiyməti yenidən qeyd edim, 65.000 manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.